müəllimlərimizin maddi vəziyyəti dərhal yaxşılaşır. Bilirik ki, müəllimlərimiz səhər saat 8-də, axşam saat 6-ya kimi məktəbdə işləyirlər və axşam saat 6-dan sonra heç bir işlə məşğul olmurlar. Görün müəllimlərimizin nə qədər boş vaxtı var. Buna görə təklif edirəm ki, müəllimlərimiz axşam saat 6-da məktəbdən çıxan kimi dərhal getsinlər bir tikinti şirkətlərinə və orada fəhləli eləsin. Özdə düz gecə saat 10-a kimi. Gecə saat 10-dan saat 12-yə kimi müəllimlərimiz taksavatlıq eləsələr yaxşı pul qazanır. Gecə saat 12-dən səhər saat 4-ə kimi müəllimlərimiz yaxşı olar ki, stoyanşiklik eləsinlər. Və nəhayət səhər saat 4-dən 8-ə kimi rahatca, heç bir problemsiz, müəllimlərimiz gedib avtobus parkında dispetçer edir. Görün müəllimlərimiz nə qədər pul qazanır. Hadi müəllim, bəs bu yazıq müəllimlər heç yatmasınlar? Nə yatmağı? Müəllimlərimiz qoy məktəbdə tənəffüs vaxtı yatsınlar da. Müəllimlərimiz işləməlidir. Hadi müəllim. Biraz sakit olun, yatan var axı burada. Yatmaq biz deputatların işi. Müəllimlərimiz işləməlidir.